Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Mart'ın 4-də Xətai rayonu ərazisində yerləşən hipermarketdə silahlı insidenti törədənlərdən birinin saxlanılma anının görüntüləri yayılıb. Görüntülərdə baskın etmiş şəxs polis əməkdaşları tərəfindən maşına mindirilir. Qeyd edək ki, polis əməkdaşları tərəfindən həyata keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində cinayəti törətməkdə şübhəli bilinən şəxslərdən biri 2001-ci il təvəllüdlü Ruhlan İsmailovun paytaxtın Səbari rayonu Aziz Zeynəl Abdun Tağıyev küçəsindəki 19 saylı binada gizlənməsi müəyyən edilib. O, saxlanılarkən avtomat silahdan polis əməkdaşlarına qarşı müqavimət göstərib. Görülmüş tədbirlərlə o zərərsizləşdirilib.